Üçüncü fəaliyyətimizdə yanğın indiyəcə söndürmək lazımdır. Bizə lazım olan ləvazimətlər, bir ədə kibrit, şam, stəkan, qaşıq və soda, bir də sirkə. Biz indi biz indi şamımızı stolun üzərinə qoyaraq yandıracaq. Sonra sodanı stəkana əlavə edirik. Sonra sodanın üzərinə sirkəni tökürük, alma sirkəsini. Ondan sonra biz bu qarışığı şama yaxın tuturuq. Yox, buxarım tuturuq. Aşağıdım, gördüyünüz kimi şam söndü. Yanma istəyir. Hansı proseslərlə sizin yanmaq istəyirsiniz? Oksigen qazı, sonra istilik və bir də yanmaq. Yanmanı söndürmək üçün daha çox yandığını söndürmək balonlarına istifadə edir. Yandığını söndürmək balonların içində karbon qazı ilə doldurulur. Karbon qazı yandığını söndürən balonlarını süzdürdükdə karbon qazı hava ilə təmasda olur. Hava ağır olduğu üçün havadan ağır olduğu üçün onun üzərini örtü kimi örtülür. Bu da oksigeni təmin edir. Oksigenə təmasının qarşısını alır. Deməli, oksigen yanmaya kömək edir, amma karbon qazı yanmaya.